istədiyiniz bax bir məhsulu. Ona görə də onun təqdimatını etməkdən heç vaxt çəkinməyin və çalışın ki, həmin insanı komandanıza dəvət edin və həmin məhsulun, yəni özünüz keyfiyyətini gördünüz ki, məsələn başa saldınız və oldu sizin komandanızda bir üzv. Və Faveli şirkətinin marketing planı, Faveli şirkətinin o yağlı, yağı qaymağı deməkdir. Hansı ki, siz o satışdan o qazancı əldə eləyə bilməzsiniz. O müvəqqəti olacaq, daimi olmayacaq. Mən hər zaman qızlara deyirəm ki, satış üçün çox yer var. Məsələn, gedib hər yerdə mal almaq, satmaq olar. Amma siz marketing planı daha dəqiqliyi ilə bilsəniz və başlasanız onu insanlara, ətrafınızdakı insanlara deməyə, onların gözəlliyi haqqında, qazancı haqqında anlatmağa, inanıram ki, həm yaxın müddətdə komandanıza insanların sayı çox olacaq, həm də ki, siz uğurlu bir lider olacaqsınız və siz şirkətin o yağlı qaymaqlı, hansı ki o pullar var ya ki, biz onu heç birimiz paylaşmırıq. Çünki biz yeganə bir şirkətin nümayəndələriyik ki, burada maaşın paylaşan yoxdur. Bizdə maaşlar çoxdur, paylaşanda qorxular ki, göz deyər. Ona görə də hamı çalışır ki, yəni düzdür, paylaşanlar var ha, az bir məbləğdə pul alanlar. Yəni, bax, bu marketing planı 23%, ən yüksək faizimizdir. Heç bir şirkətdə olmayan yüksək bir faiz və premiyalar, artıq yuxarı rütbələrə qalxdıqca, məsələn, xarici səyahətlər, sonra bir-birinin ardıca, yəni artan gəlir. Artan gəlir nə deməkdir? Artan gəlir o deməkdir ki, siz nə qədər çalışsanız, nə qədər işləsəniz, sizin gəliriniz o qədər də qalxacaq. Yəni, bizim işimizin özəlliyi odur ki, biz işlədiyimizə uyğun maaş alırıq. Məsələn, kimlərsə soruşur ki, bir nəfər dəvət edəyəm və yaxud 5 nəfər dəvət edəyəm, nə qədər maaş alacaq? Bu sualın cavabı budur ki, biz insanların sayına görə yox, biz komandamıza toplanan 21 gün ərzində ballara görə maaş alırıq. Bir də kimlərsə, məsələn, onlarda demotivasiya yaranır ki, yəni biz bir katalog bitdi, yəni biz katalog bitənə sonra bu ballar sıfırlandı. Baxın, hansısa bir yerdə işə gedirik. Bir ay işləməsək, orada bizə maaş verənlər mi? Və şirkət də bu marketing planı bizim üçün tətbiq edib ki, 21 gün ərzində biz və bizim komandamızın topladığı ballara əsasən biz o pulları əldə edirik. Bax, bu da bizim şirkətimizdə düzdür, marketing planla işləyən şirkətlər, şəbəkə biznes şirkətləri çoxdur. Sadəcə o fabrikin fərqi budur ki, biz beynəlxalq bir şirkətik. Məsələn, bugün biz Azərbaycandayıq. Azərbaycanın, məsələn, hal-hazırda biz Ağdamın 4 yol ofisinin açılışındayıq. Amma bizim, məsələn, komandamız Azərbaycanın hər yerində, o cümlədən kənd, ucqar kənddə, uzaq, yaxın.